Bizim polis gece gündüz asayişi koruyur. Soyuqda, istidə, dağda, Qarabağda bizim daxili qoşunlarımız şəhid verib müharibə zamanı. İndi kimsə gəlsin polisə ləkə vursun, mən buna imkan verməyəcəm. Və hər kəs bunu bilsin. Azərbaycan xalqının əsrlər boyu yaratdığı milli mənəvi dəyərlərə və ənənələrə sadiq olacağım, onları. Və bugün İslam'a karşı çirkin kampanya yapanlara da bir cevap olacak. Çünkü onlar İslam hakkında rəy formalaştırırlar ki, İslam geride kalmış sivilizasiyadır. Onlar öz imkanları hesabına hem medyada, hem ictimai fikirdə, hem müxtəlif qeyri-hökumət təşkilatlar çərçivəsində rəy formalaşdırırlar ki, İslam təhlükədir dünya üçün. Azərbaycan xalqının milli mənəvi dəyərləri ən əsas bizim müqəddəs